Şirmişli'de büyük potensial var ve bir agroparkın yaradılmasını xahiş edirəm ve demek olar ki, icra hakimiyyətinin de bununla bağlı təklifi hazırdır. Bildiğiniz gibi, Bakıdan Qarabağa gedən yol biraz dolambacdır, indi biz yoldan istifadə edirik, ama mənim təklifim bundan ibarətdir ki, nəzərdən keçirilsin, Kürdəmirdən Bəhrəmtəpiyə bir qısa bir yol çəkilə bilər və mən hesab edirəm ki, bu həm həmin ərazilərin inkişafına, həm Zərdabın, həm deymişdin inkişafına bir çox gözəl bir töhfə vermiş olar. Mən hesab edirəm ki, qərb rayonlarını da bu tərəfə yönləndirə bilər. Bu çox vacib bir məsələdir və buna diqqət ayrılmasını istəyərdim. Bir də bilirsiniz ki, İmişlinin İranla sərhəddi var və orada Parsabad şəhəri var. Məsələ qərb rayonlarının da birləşdirilməsini, həm də bax, həmin bu bizim Zəngəzur dəhlizinə ikinci bir xəttin açılmasını ki, İran da bunda maraqlı olsun, Azərbaycan da maraqlı olsun, İmişli Parsabad arasında sərhəd keçid məntəqəsinin və gömrük məntəqəsinin yaradılmasını təklif edirəm. Hesab edirəm ki, bax, bu cür bir yanaşma həm də bizim həm iqtisadiyyatımızın, həm də Zəngəzur dəhlizinin də önəmini iki qat artırmış olardı.